Başım bağ. Başım bağ. Xaçmaz Xudat yolunun üzərində yerləşən avtomobil körpüsü uçub. Qudyal çayın üzərində yerləşən körpünün uçması nəticəsində bir minik maşını çaya düşüb. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə intensiv yağıntılar nəticəsində yaranmış güclü sel suları səbəbindən Xaçmaz rayonu Köhnə Xaçmaz kəndi ərazisində Gəndob Xaçmaz Yalama Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 27-ci kilometrliyində körpünün uçması barədə məlumat daxil olub. Hadisə ilə əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin Şimal Regional Mərkəzinin qüvvələri əraziyə cəlb olunub. Aidiyyatı dövlət qurumları məlumatlandırılıb. İlkin məlumata əsasən xilas edicilər tərəfindən xüsusi vasitələrdən istifadə olunmaqla 2 nəfər xilas edilərək təcili tibbi yardım briqadasına təhvil verilib. Yip yip. Oh.